Azərbaycanda 1984-cü il təvəllüdlü Talih yetkinlik yaşına çatmayan Ləmana qarşı cinayət törədib. 2019-cu ilin iyun ayının əvvəllərində Talih Ağsu şəhərində yetkinlik yaşına çatmayan Ləmanla tanışdıqdan arvadı və azyaşlı uşaqların olduğunu ondan gizlədib. Gələcəkdə ailə quracağı bəhanəsiylə onunla yaxın axtarışları görüşüb, bir neçə dəfə Ləmanın qaçırmağı təklif etməyəsinə baxmayaraq təklifi rədd edib. Daha sonra Talih Ləmanın Bakı şəhərinə qohumlarının xeyir iş məclisinə gedəcəyini, bu məqsədlə onun həmin gün saat 21:00-da evdən çıxaraq qohumu ilə görüşəcəyini bilib. O vacib məlumat verəcəyi bahanəsilə Ləmana qısa müddətdə görüşməyi təklif edib. Bu məqsədlə Ləmana Ağsu şəhəri Səməndar Rzayev küçəsinin yaxınlığında görüşəcəyini bildirib. Lakin əvvəlcədən hazırladığı plana əsasən Ağsu şəhəri Lukoil yanacaq doldurma məntəqəsinin yaxınlığında taksi fəaliyyəti ilə məşğul olan Vüqarın idarə etdiyi VAZ 2107 markalı avtomobili saxlatdırıb. Ona və sevdiği qızı Bakı şəhərinə aparması ilə bağlı sürücü ilə razılaşdıqdan sonra həmin avtomobili Ləmanın gələcəyi yerə sürdürüb. Ləman maşının yaxınlığında dayanmış Talihə yaxınlaşanda onu avtomobilə oturmağı təklif edib. Rədd cavabı aldıqda əlindəki mobil aparat ilə qızın baş nahiyəsinə vurub, zorakılıq göstərməklə avtomobilə oturmağı məcbur edib. Səsini çıxaracağı təqdirdə ona qarşı zor tətbiq edəcəyi ilə hədələyib. Ləmanı qaçıraraq Abşeron rayonu Xocasən qəsəbəsində yerləşən evə gətirib, orada bir neçə gün saxladıqdan sonra qızı Saray qəsəbəsinə kirayələdiyi evə aparıb. Həmin evdə Ləmanla qeyri-təbii yolla cinsi əlaqədə olub. Növbəti gün Talih Ləmanın yatmağından istifadə edərək onunla birlikdə kirayədə qaldığı evdən çıxaraq gedib. O Ləmana məxsus 300 manatlıq qızıl üzüyü, 450 manatlıq qızıl boyunbağını, 350 manatlıq qırmızı qızıl üzüyü, 350 manatlıq qaşı düşmüş qızıl üzüyü, 450 manatlıq oval formalı qırmızı qaşlı olan qızıl üzüyü, 300 manat ulduz formalı bir cüt qızıl sırğanı, 750 manatlıq gül formalı brilyant qaşlı bir cüt qızıl sırğanı və 120 manatlıq mobil telefon aparatını oğurlayıb. Ləmanı bütövlükdə 3070 manat məbləğində maddi ziyan vurub. İstintaq orqanı tərəfindən Talihin barəsində Cinayət Məcəlləsinin 144.3-cü adam oğurluğu yetkinlik yaşına çatmayan şəxs barəsində törədildikdə və ya ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda 150.2.3-cü təqsirkar şəxs üçün aşkar surətdə yetkinlik yaşına çatmayan şəxs barəsində seksual xarakterli hərəkətlər törətmək və 71.177.1-ci oğurluq maddələri ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirlənən şəxs qismində ifadə verən Talih ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, 2013-cü ildə Kəmalə ilə ailə qurub, onunla Bakı şəhərində kirayədə yaşayıb. 2016-cı ildə qaynanam Xumarla aramızda olan narazılıqla səbəbindən bir müddət aləmdən ayrı yaşadım. 2019-cu ildə Ağsu şəhərinə qayıdaraq orada müxtəlif işlərdə işləyirdim. Yaşayış evlərində, binada abadlıq işləri apararkən qonşu həyətdə yaşayan Ləmana ilə tanış oldum. Onunla mütəmadi olaraq telefonda yazışdım, deyə Talih ifadəsində göstərib. Talih qeyd edib ki, 2019-cu ilin iyun və iyul aylarında Ləmanın yaşadığı evin həyəti yanı sahəsində yerləşən yardımcı tikilidə görüşüb və Ləmanın razılığı ilə onunla qeyri-təbii yolla cinsi əlaqədə olub. Daha sonra isə ailə quraraq yaşamaq məqsədi ilə Ləmana mənimlə qaçmağı təklif etdim. Rayonda işlədiyim yerdən çıxdığımdan və Bakı şəhərinə qayıtaraq işləmək fikrim olduğundan Ləmanı mənimlə qaçmağı, Bakı şəhərində bir kirayə ev tutaraq bir yerdə yaşamağı dedim.
O da buna təklifimə razılıq verdi, deyə təqsirlənilən şəxs ifadəsində əlavə edib. Təqsirlənilən şəxs deyib ki, onlar növbəti gün axşam tərəfi görüşü və qaçmaq barədə razılaşdıqdan sonra rayonun mərkəzi küçəsində taksi fəaliyyəti ilə məşğul olan Vüqarı saxlatdırıb, ona sevdiyi qızla birlikdə Bakı şəhərinə aparmağı xahiş edib. Vüqar razılıq verdi. Saat 19 radələrində Ləmanla evlərinin yaxınlığında görüşdüm. Mən Vüqarın maşının qabağı oturacağında oturdum. Ləman isə maşının yaxınlaşaraq əlindəki sumkaları sürücünün oturduğu oturacağın arxasına qoydu. Özü isə oturduğum oturacağın arxasında əyləşdi. Biz Bakı şəhərinə yola düşdük. Vüqara Ləmanın mənim qaçması barədə heç nə demədim. Ləmanla aramızda heç bir mübahisə və narazılıq olmadığı üçün Vüqar da heç nədən şübhələnmədi. Təqsirlənilən şəxs qeyd edib ki, Bakı şəhərində ev kirayə eləmək üçün pulu olmadığından əvvəlcədən razılaşdıqları kimi ləman satıb istifadə etmək üçün evdə olan özünə aid qızıl zinət əşyalarını da götürüb. Yolda ləmana anası zəng vurdu. O anasına istədiyi oğlanla Ağdaş şəhərinə qaçdığını bildirdi və telefonu söndürdü. Saat təxminən 23-24 radələrində biz Xocasan qəsəbəsinə çatdıq. Tanışım Əsədə zəng vurub, onunla görüşdüm. Əsədə sevdiyim qızla bir gün əvvəl gələcəyimizi bildirmişdim. Kirayə ev tapana kimi onun evində qalmağımı xahiş etmişdim. Biz Xocasan qəsəbəsində 3 gün qaldıqdan sonra sarayda 3 otaqlı ev kirayə elədim və Ləmanla həmin evdə yaşadıq. Biz birlikdə yaşadığımız müddətdə aramızda narazılıq olmayıb, deyə talih ifadəsində göstərib. Təqsirli şəxs əlavə edib ki, birlikdə yaşadıkları müddət ərzində Ləman bir dəfə telefonla anası ilə danışıb, anasına güya Ümid adlı sevdiyi oğlanla Ağdaş rayonundan birlikdə yaşadığını bildirib. O qeyd edib ki, Ləman onun özünün razılığı ilə qaçırıb, lakin bir müddət sonra həyat yoldaşı ilə barışaraq onun yanına gedib. O Ləmana kirayədə qaldığı evi tək qoyub qoyduğuna görə özünü günahkar bilib. Təqsirli şəxs qeyd edib ki, Ləmanla birgə yaşadığı dövrdə arvadı ilə barışıb və ailəsinin yanına qayıtmaq qərarına gəlib. Bu səbəbdən Ləmanı yandan getdim. Ailəmlə birlikdə yaşamağa başladım. Ləmanı qaçırarkən onun üzərində yalnız 3 üzük, 1 cüt sırğa olub. Həmin qızılları Moskva ummermağında cəmi 450 manata, mobil telefonu isə 20 yanvar metro stansiyasının yaxınlığında 50 manata tanımadığım şəxslərə satmışam. Ləmanı oğurlamamışam, onun öz razılığı ilə qaçırmışam, özünü razılığı ilə cinsi əlaqədə olmuşam. Ona qarşı heç bir zorakılıq hərəkəti etməmişəm, deyə təqsirlənilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Ləmanın sözlərinə görə 2019-cu ilin may ayının ilk günlərində WhatsApp yazışma sistemi vasitəsilə "Salam, necəsən?" məzmunlu mesaj alıb. Telefonun ekranı zədəli olduğundan cavab verə bilmədim. Sonra həmin nömrəyə zəng etdim, amma zəngimə cavab verilmədi. Bir neçə gün sonra həmin nömrədən özünü talih kimi təqdim edən şəxs zəng vurdu. O Bakı şəhəri Nərimanov rayonunda yaşadığını, Ağsu rayonunda nazirliklərdən birində apardığı işlərlə işlədiyini, mənimlə tanış olmaq istədiyini dedi. Mən sinif yoldaşım Lalənin vasitəsilə talihin onun qohumu olduğunu öyrəndim. Ali məktəbə qəbulla əlaqədar hazırlıqlara getdiyimdən bir neçə dəfə talihlə yolda rastlaşdım. Söhbət etdik. Sonra talihlə mütəmadi olaraq sosial şəbəkə vasitəsilə əlaqə saxladım. Aramızda olan söhbət zamanı talih fikrinin ciddi olduğunu, mənimlə ailə qurmaq istədiyini bildirdi. Mən hələ 17 yaşım olduğunu, ailə qurmaq barədə düşünmədiyimi, niyyəti ciddi olduğunu təqdirdə elçi göndərə biləcək dedim. Talih heç kimin olmadığını, qohumları ilə əlaqə saxlamadığını, lazım olarsa özü elçi gələcəyini bildirdi. Bu danışıqlardan sonra Talih ilə əlaqələrim barədə anama bildirdim. Anam məni danlayaraq Talihdən uzaq durmağı məsləhət bildi.
deyə Leman ifadəsində göstərib. Leman qeyd edib ki, avqustun 26-sında axşam vaxtlarında xalası oğlu Əli ilə Bakı şəhərinə xalası nəvəsi Səbinənin xınayaxtı mərasiminə getməli olduğundan saat 17-18 radələrində ödəmə aparatı vasitəsilə danışıq vaxtı yükləmək üçün mağazaya yollanıb. Mağazadan qayıdarkən yaşadığım məhəlləyə çatmamış Talih ilə rastlaşdım. Talih həmin gün mənə evlənmək üçün qaçıracağını dedi. Mən isə cavabında bunun mümkün olmadığını bildirdim. Evdə olarkən Talih mənə zəng vurdu. Söhbət zamanı Bakı şəhərinə qohumlarımla birlikdə xınayaxtı mərasiminə gedəcəyimi bildirdim. Talih mənə getməmişdən əvvəl vacib sözü olduğundan 2-3 dəqiqəliyə görüşmək istədiyini bildirdi. Mən də ona razılıq verdim. Yol üstü biz bir qədər əvvəl görüşdüyümüz yerə gələ biləcəyimi dedim. Saat 21 radələrində Talih ilə rastlaşdığımız yerə yaxınlaşaraq onun Vüqar adlı taksi sürücüsünə maşının yanında dayandığını gördüm. Talih mənimlə ailə qurmaq istədiyini, bugün bu məqsədlə məni qaçıracağını bildirdi. Etiraz elədim, ondan uzaqlaşmaq istədim. O əlindəki mobil telefonla başımdan vurdu, qolumdan möhkəm tutaraq maşına oturtdu. Maşına oturmamışdan əvvəl səsimi çıxardacağını təqdirdə mənə qarşı zor tətbiq edəcəyi ilə hədələdi. Mən də qorxumdan dediklərini etdim. Sakit tərzdə maşında oturdum. Biz yolda olarkən anam zəng vurdu. Bu haqda Talihə bildirdim. Talih onun adını çəkməməyi, güya sosial şəbəkə tanış olduğu Ümid adlı şəxslə tərəfindən Ağdaş rayonuna qaçırıldığımı söyləməyi məsləhət gördü. Talihin dediyi sözləri anama dedikdən sonra onun təkidi ilə telefonu söndürdüm deyə Leman ifadəsində göstərib. Zərər çəkmişin sözlərinə görə gecə saatlarında Xocasən qəsəbəsinə gəliblər, 3 gün Əsəd və Elza adlı şəxslərin evində qalıblar. 3 gündən sonra Tali Saray qəsəbəsində kirayı ev tutdu və biz birlikdə orada yaşamağa başladıq. Bir müddət həmin evdə Tali ilə birlikdə yaşadım. Orada qaldığımız dövrdə Talih bəzən 2-3 günlərlə evə gəlmirdi. Bunun səbəbini işləməsi ilə əlaqələndirirdi. Həmin vaxtlar evdə tək qalırdım. Sonra mən heç nə demədən evdən getdi. Yuxudan ayılanda Talihin evdə olmadığını gördüm. Stolun üstünə qoyduğum qızılları mobil telefonların yerində görmədim. Əl çantama baxanda oradakı qızılları da tapmadım deyə Zərər çəkmiş ifadəsində əlavə edib. Zərər çəkmiş deyib ki, Talihin oğurladığı qızıllar, ziniyyət əşyaları yalnız ona məxsus olub, həmişə çantasında saxlayıb. Qızılları özü ilə götürməkdə məqsədi, onlardan xınayaxtı mərasimində istifadə etmək olub. Zərər çəkmiş əlavə edib ki, Talih evlənəcəyinə söz verdiyindən onunla ilk dəfə Saray qəsəbəsində kirayə yaşadıqları evdə cinsi əlaqədə olub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, Talihin ittiham olunduğu cinayət məcəlləsinin 144.3-cü maddəsi ilə cinayət əməli sübuta yetirilməyib və ona həmin maddə ilə üzrə bəraət verilib. Talih 150.2.3 və 177.1-ci maddələrlə təqsirli bilinib və ona 9 il 7 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib.